Mən özü tənləmədim. Hazırda yaxşı. İstəsən deyim, zor bol bu çəkən. Data okumaq yəsi zor ekən. Mən Yusufov Amir, 5-ci sınıfman, web dəstürləş kursuda okuyumam. Mən datanı əkəm tap bərgən, əkəm kim bərgən, hazır okuyurmə. Özümə gəliyəmdə data gün içində yakvədi, hazıram yakadı. Həmmə cıxaslar var, təyyar, gəlib okuyverəsən. Mən özü web dəstürləşdim, mədikəm bunu aradım. Ondan əkəm bərgən, hazır okuyurmə. Mənim hobbim futbol oynar. Yəni, boş vaxtımda oturub notbookumda sayıq etib oturamam. Hazır mən köp nərsəni biləməm, başında gəgəmdə heç nərsəni bilməsədim, web dəstürləşdirmədik ilə bilməsədim. Hazır həmin məsini biləməm, şimdi okuyurmə. Mənə kirəcəkdəki məqsədim web proqramist buluş, yaxşı işlərə girib proqramist bol bürcəkmə. Mən sayt sözsəm, aşıma motivasiya verədi,